O da oğluna, Allah'ın Loğmana oğul verdiyine göre Allah'a şükür eləyir. Allah'a şükür eləyən Loğman oğluna ilk öyüdü nə verir? Nə deyir? Ya bu şirk billahi, şirkə lə zülmün əzim. İndi deyirlər ki, kiçik uşaqlara bunları öyrətmək olmaz. Loğman oğluna bu öyüdü verəndə qaynaqlar yazır ki, oğlunun 13, 14, uzaq 15 yaşı var idi. Loğman o qədər bilirsiniz, Quranda Loğman surəsində o qədər öyüdlər var, onların başına birinci öyüdü budur. Ya bu neyyə, ey gözümün nuru, la tüşrik billah, Allah şərik qoşma. İnnə şirkə lə zülmün əzim. Şirk böyük zülümdür deyir. Deyir ki, ad insanı tərbiyə eləyir. Yəni, niyə ad oğluma Məhəmməd adı qoymuş? Baxın, sonra deyir ki, oğlum Məhəmməd, bu ad Muhammed, Həzrəti Muhammed belə tanınır. Əbədi bir bağın gülünün adıdır. Baxın, gül sözünü seçib. Gül biz Azərbaycan türkləri qızıl gülə deyirik. Qızıl güldə nə var? Birinci qızıl gül güllərin şahıdır. Deyir ki, sənə elə bir ad qoymuşam ki, adların şahıdır, Muhammeddir. Muhammed həm bəyənilmiş, övülmüş, Allahın sevdiyi, çox dəyər verdiyi bir ad mənasındadır. İki, qızıl gülün görünüşü gözəldir. Qızıl gülün ətri gözəldir. Qızıl gülün içərisində şəfa olan dərmanlar var. Deyir, sənə elə bir ad qoymuşam ki, onun Muhammedin ətri sənin üzərinə gələcək. Oğlum deyir, sən mənim oğlumsan, amma üstündə Allahın adı olsun. O şərəfli addır deyir. Muhammedin adı şərəfli addır. Amma deyir ki, oğlum, gözəl adla iş bitmir. O adın haqqını verməlisən. Oğluna öğüt vermək üçün xüsusi anlar seçir. Baxın, oğluna nə deyir? Deyir ki, oğluna öğüt verəndə ölümü yada salır. Bir gün atan Nizami bu dünyada olmayacaq, deyir, öğütlərimi yaxşı dinlə. Övladın, deyir, valideyn üzərində haqqı var və övladın valideyn üzərində haqqı var. Bu haqq, ən böyük haqq da gözəl tərbiyə verməkdir ona. Deyir ki, oğlum Məhəmməd, sənə elə bir ad qoydum ki, o son elçinin adıdır. Aləmlərə rəhbət olaraq göndərilmişdir. Ən gözəl örnəkdir, uca əxlaq sahibidir. Sən də onu örnək seç. İndi deyirlərə baxın, Azərbaycan gəncliyinin modelləri artistlərdir. Mən nə bilim, o televizorda bir-birinin saçını yolanlardır. Ya onlar insan üçün bunlar örnək ola bilirmi? Tərbiyə qazanmaqasan onu qorumaq çətindir oğlum deyir. Tərbiyəli qalmağın şərti gözəl insanların əhatəsində yaşamaqdır. Söhbətin təsir gücü çoxdur oğlum deyir. Övladınızla söhbət edin. Söhbətdə cazibə, əks əlaqə vardır deyir. Sonra Allah'ı oğluna tanıdır. Ey himə həsti zeto peyda şode, xak zəif əsto təvana şode. Hər ki nə yad to xamuş be, hər ki nə fəramuş be. Baxın nə söylür oğluna. Deyir ki, kainatda hər şey öz hal dili ilə Allah deyir. Əgər sən deyir, bəsirət qəlbini açsan, gözünü açsan, kainatdakı hər o Qurandakı ayə ki var, hər yaradılan hər varlıq öz hal dili ilə Allah'a təsbih edir, eyni ona təlmih edir. Oğluna Peyğəmbərimizin özelliklerini bir-bir tanıdır. Burada çox şey seçmişəm, bilmirəm, vaxtımıza bir şey qaldı mı, gəlmədi. Məsələn, deyir, vəhy aldı. Allahın qulu və elçisidir. Ölümlü bir insandır. Və rəsuldur. Uca əxlaq sahibidir. Bütün insanlığa rəhmətdir. Elçinin sonuncusudur. Allaha dəvət edən müjdəçi və xəbərdar edicidir. Yetimdir, ən örnəkdir. Bütün insanlığa göndərilmişdir. Əgər sən deyir Allah Rəsulunun əlindən tutsan, ətəyindən tutsan, yolundan tutsan, onun yoluna getsən, Allah səni əsla darda qoymayacaqdır. Bu işləri, yəni Peyğəmbəri örnək olaraq oğluna göstərir və bütün əsərlərində bilirsiniz, tövhid inancından sonra Allah Rəsulunun sevgisini ifadə etmək üçün onu göstərir. Və təbii ki, o oğluna 3 öyüdü var. Biri 7 yaşındadır, biri 14 yaşındadır, biri də 21 yaşındadır. Onların hamısının üzərində durmaqda burada imkanımız yoxdur. Sadəcə son olaraq, bilmirəm vaxtımı gəlsən keçdim mən, vaxtımı da keçməyim. Onu söyleyeyim ki, Nizami deyir ki, İndi də bu dəbdə olan bir sual, anlamlı həyat nədir? Oğluna bunu öyrədir. Deyir ki, insan həyatı o zaman anlamlı ola bilər ki, Allah insanı hansı məqsədlə, hansı misyon üçün yaradıbsa, insan da Allahın insanı yaratdığı missiya üzrə hərəkət edərsə xoşbəxt olar. Allah insanı nə üçün yarattığını söylüyor. Deyir, sizi ancaq Allaha itaat edəsiniz deyə yaratmışam. Yəni Nizami deyir ki, bir insan Allaha itaat edərsə anlam qazana bilər. Allah Quranda buyurur ki, mən insanları və cinləri ancaq Allaha itaat etsin deyə yaratmışam. Allaha itaat etmək Allahın dediyi kimi yaşamaqdır. İki, Allah buyurur ki, mən insanları yeryüzünün xəlifəsi olsun deyə yaratmışam. Nizami oğluna deyir ki, oğlum, yeryüzünün xəlifəsi olan sadəcə Həzrəti Adəm deyil. Doğulan hər insan yeryüzünün xəlifəsidir. Yeryüzünün xəlifəsi olmaq, yeryüzünü tövhid, ədalət, barış, mərhəmət, sevgi ilə inşa etməkdir. Kim barışı, ədaləti, mərhəməti, qardaşlığı, birliyi çoxaldırsa, yeryüzündəki xəlifəlik missiyasını yerinə yetirmiş olur. Üç, deyir ki, Allah insanı yeryüzündə ona görə yaradır ki, dua etsin. Dörd, əmri bil maruf, nəhi ənil münkər. Quranın bir cümləsi budur. Özəti bundan ibarətdir. İnsanı Allah niyə yaradıb? Yeryüzündə insanları doğruya, yaxşıya, gözələ yönəldəcəksiniz, pisliklərdən çəkindirəcəksiniz. Yəni Nizaminin müasir psixologiyanın, müasir insanların, filosofların aldığı cavabı bu həyat Allahın insanı yarattığı missiya uyğun fəaliyyətlə mümkündür. Uca Allahın xeyri, bərəkəti və salamı hamımızın üzərinə olsun. Allah sizi qorusun. Viruslardan, virus kimi insanlardan qorusun. Esselamu aleyküm və rəhmətullah və bərəkatuhu.